aparıcı Vüsalə Əlizadə ötən gün dünyasını dəyişən mərhum müğənni Aslan Hüseynovdan yazıb. Bir az xəbər verir ki, aparıcı Instagram hesabında Aslanın ifasını paylaşaraq. Hər halımda yaxşı pis günümdə Allahıma şükür edən bəndəyəm. Kim olursan ol, hansı rütbədə olursan ol, son mənzilin qara torpağın ağuşudur. Amma bu vaxtda, bu yaşda, bu qismətlə, bu cür ölümlə sənin kimi insanın dostu sənətçini, həyat yoldaşını, atanı, oğlu itirmək çox çətindir, çox. Bütün gün özümü də cümlələrimi də toparlaya bilməmişəm dostum. Səninlə səmimi dostluğumuz, unudulmaz səfərlərimiz olub pozitiv, zarafatçıl, azı çoxa önəm vermədən qani olan əziz qardaşım. Oxuduğun kimi səni unutmayacağıq, bəziləri kimi statusun bəlli bəzəkli təxəllüslərin olmasa da ölüm xəbərinə hamı üzüldü, heyfsiləndi, yandı, heyf aslandan dedi deməli insan olmaq, adam kimi adam olmaq önəmlidir bu dünyada. Heyf səndən dostum. Necə deyim bilmirəm. Allah rəhmət eləsin.